Kiyev Rus dövlətinin yaranmasının səbəbkarı kim idi? Həmin o xaqanlıq. 9-cu əsrə qədər Kiyev Rus dövlətində rəsmi dil türk dili idi. Sənədlər çıxır. Məsələn, Kiyev Rusun sənədləri, diplomatik sənədlər. Kərgüzar dərkənar qoyub. Oxudum. Bu hansı dildədir? Türk dilindədir, Xəzər dili. Yəni o dövlətçiliyi formalaşdırmaqda türklər kömək elədi ruslara. Digər tərəfdən bir problem də var, bunu xüsusi mən qeyd eləməliyəm. Nəyə görə Stalinin xüsusilə İkinci Dünya müharibəsindən sonra SSR-də olan türk xalqlarına qarşı münasibəti daha da kəskinləşdi. Onsuz da münasibət o qədər yaxşı deyildi, yadınıza salın. Mircəfər Bağırov olmasaydı, indi bugünkü Azərbaycanlılar öz torpaqlarında yaşamazdı. Çünki bütün türk xalqlarını uzaqlaşdırırdı. Krım tatarları bugünəcən qayıda bilmirlər öz vətən. Məsəti türklərini buraxmırlar. Sonra Palkar Çərkəzlərdir, onları da köçürtdürdü. Yəni bütün o türk xalqlarının hansı ki böyük bir massiv idi, onları Qafqazdan uzaqlaşdırdı. Şimali Qafqazdan, Qaradəniz ətraflarından və s. Digər tərəfdən yeganə o SSR-nin məqsəd qoymuşdu. Əslində deməli qarşısı SSR-i nəzərdə tutmuşdu ki, ələ keçirməlidir. Necə ki, nə qədər genişləndirdi İkinci Dünya müharibəsindən sonra. Türkiyə dirəniş göstərdi. Türk diplomatiyası qalib gəldi. 1 metr torpağı da SSR-yə vermədi. NATO-ya daxil oldu, tez bazar. Deməli, orada hətta ermənilərlə gürcülər arasında mübahisə edirdilər ki, Qars Vilayət Komitəsinin katibi kim olacaq? Erməni yoxsa gürcü? Türkofobiyada bir səbəbi də odur. Məsələn, 50-ci illərin əvvəlində Stalinin bir məqaləsi çıxdı və elan elədi ki, Xəzər dövləti bu parazit bir dövlət olur. Tarixdə heç bir rol oynamayıb. Artamanov, hansı ki Xəzər dövlətini öyrənirdi, yeganə arxeoloq, tarixçi idi ki, öz mövqeyini qorunu saxladı. Qalan tarixçilər başladılar tarixi saxtalaşdırmağa. Xəzər tarixini.